Yanvar ayının 26-sında Bakıda İsmaili rayon sakinlerine dəstək olaraq gənclərin təşəbbüsü ilə keçirilən Silahları Üstümüzdən Çəkin adlı aksiyanın bəzi iştirakçıları sərbəst toplaşmaq haqqında qanunun müvafiq bəndlərinə uyğun olaraq 400 manatdan 2500 manata dək cərmələnib. Blogger Emin Milli 15 gün, AXCP Gənclər Təşkilatının sədri Əbülfəz Qurbanlı, Gənc Fəallar Türkel Elisoy Tuncay Quliyev və Nida Vətəndaş Hərəkatının üzvü Rüfət Abdullayev isə 13 gün müddətinə azadlıqdan məhrum ediliblər. Həbs cəzası sona çatıb. Gənclər artıq azadlıqdadırlar. Mən 26 yanvarda etirazlarda iştirak elədim və bütün vətəndaşları da etiraz etməyə çağırmışdım. Orada müxtəlif şüarlar vardı. Mənim orada iştirakımın səbəbi ondan ibarətdir ki, mən istəyirdim ki, polislərə və orduya çağırış edim ki, onlar qeyri-qanuni demək, tələblərə tabi olmasınlar, dinç etiraz edən vətəndaşlara zor tətbiq etməsinlər. Çünki bunu etməyə məcbur da deyillər. Bu səbəbdən mən tuturdum və əslində mən demək, polis idarəsində də, polis bölməsində də izahat yazaraq mən yazdım ki, mən bu səbəbdən etirazda iştirak eləmişəm və polisləri və ordunu itaatsizliyə çağırmışam. Çünki mən hesab edirəm ki, Azərbaycan bir ölkə kimi qanunlarla və konstitusiyayla idarə olunmalıdır. Ayrı-ayrı feodalların istədiyi kimi idarə olunmamalıdır. Yəni, bugün əgər İsmaillıda bir nazirin oğlu şəhərin ortasında əgər çıxıb bütün İsmaillıları, bütün bir rayonun bütün əhalisini, haradasa 100 minə qədər əhalini təhqir edə bilirsə, demək vəziyyət çox kritik bir ana gəlib çatıb və hesab edirəm ki, dövlətin, ümumiyyətlə dövlətçiliyin, ordunun, polisin bütün ən müqəddəs vəzifəsi məhz insan ləyaqətini qorumaqdır. Ona görə mən buna qarşı etiraz edirdim, yəni polisin və ordunun xalqa qarşı, dinç vətəndaşlara qarşı istifadə olunmasına qarşı etiraz edirdi. Fevralın 10-da azadlığa çıxan Emin Milli, Objektiv TV-yə müsahibəsində həbsdə olduğu müddətdə polislərin onlarla münasibətindən razılıq edib. Polislərin çoxunun xalq tərəfində olduğunu, amma bunu söyləməkdən çəkindiklərini müşahidə etdiyini deyib. Mən polis bölməsində oranda sonra bütün bax bu demək günlər ərzində polislə ünsiyyətimdən, ümumiyyətlə, məndə belə bir təəssürat yarandı ki, polislərin tam əksəriyyəti ürəklərində, indiki mərhələdə ürəklərində xalqın tərəfindədirlər. Polisdə işləyən insanların hamısı ümumiyyətlə etiraz edənlərlə, demək olar ki, hamısı, 1-2 nəfəri çıxmaq şərti ilə, demək olar ki, hamısı çox böyük hörmət və rəğbətlə etirazçılara demək, münasibət göstərdilər və hətta söhbətlər olurdu və polislərin də bizim kimi problemləri var. Məsəl üçün, bir polis şəxsən mənə şikayət elədi ki, bəs mənim oğlum məktəbə gedir, 3-cü sinifdə oxuyur, gəldi, danışdı və dedi ki, ay ata, mən müəllim olmaq istəyirəm. Valla, niyə müəllim olmaq istəyirsən? Çünki müəllimlər çoxlu pul qazanır, uşaqlardan pul yığır. Mən də böyüyəcəm və uşaqlardan pul yığacam. Yəni, bunu mənə danışan polis idi. Başqa bir polis mənə danışırdı ki, onun oğlu balaca bir uşağı xəstə idi, ona iynə vururdular və artıq onun yanı qızarmışdı və çox pis vəziyyətdə idi, amma uşaq hələ də sağalmırdı, bir neçə gün iynə vururdular və bu ona çox təəccüblü gəldi. O getdi, həmən o dərmanı yoxlatdırdı və müəyyən olundu ki, o dərmanın içində həddən artıq çox su var, yəni o saxta bir dərmandır. Və o sonradan öyrəndi ki, xırdalan padvalları doludur sexlərindən və orada saxta dərmanlar istehsal edirlər. Ya mən bunların hamısını polislərdən öyrəndim. Yəni, məni avtobusda həbs edən polislər, bölmədə olan polislər, bütün bu günlər ərzində ünsiyyətdə olduğum polislərdən və mən sadəcə hesab edirəm ki, vaxt gələcək, polis, həm polis çevik alayı, həm milli ordu,
həm sıravi polislər, onlar hamısı bütövlüklə bizim tərəfə keçməlidirlər və mən etiraz etdiyim gün də bunu yaxınlaşaraq bir tağım polisə dedim ki, siz niyə görə 100 min nəfər insanın ləyaqətini alçaltmış bir nazirin oğlunu burada durub müdafiə etməlisiniz? Siz məni müdafiə etməlisiniz, mənim kimi vətəndaşlarım müdafiə etməlisiniz, biz 9 milyonluq. Onlarsa hamısını bir yerdə yıxsam, bəlkə 100 nəfər adam deyirlər. Və mən sizə deyim ki, mən o polislərin gözlərində çox böyük bir səmmiyyət gördüm, çox böyük bir tərəddüd gördüm. Onlar düşünürdülər və məni gəlib saxlamaq əmri verən o sadə polislər olmadı. Onların komandirləri oldu və o da bir müəyyən müddət söhbət eləyəndən sonra bu əmri verdi və mən bütün yəni ki, bu günlər ərzində bu barədə yenə də düşündüm və hesab edirəm ki, polis, ordu xalqın tərəfində olmalıdır, vətəndaşları qorumalıdır, dinc etiraz edən, qanunları tələb edən, qanunun aliliyini, demokratiyanı tələb edən və rüşvətxor məmurları bizim qanunlarımıza, konstitusiyamıza, adətlərimizə, ənlərimizə, ümumiyyətlə əxlaqımıza, mənəviyyatımıza, insan pərverliyə qarşı olan bir ovuc məmuru yox, məhz öz xalqını, dinc vətəndaşları müdafiə etməlidirlər. Və mən inanıram ki, gün gələcək polis və ordu bizə qoşulacaq. AXCP üzvü Türkəl Elisoy aksiyada saxlanması faktı ilə istintak materialları arasında uyğunsuzluq olduğunu bildirib. O da saxlanılarkən polis zorakılığı ilə üzləşsə də, həbsdə qaldığı 13 gün ərzində polislərin onlarla yaxşı davrandığını deyir. Bizim həbs olunmağımızdan 26 yanvar aksiyasında üzüb, Sarıbağından hərəkət edib bulvara doğru. Bulvarda bizi həbs elədilər. Avtobuslar mindirərkən polis zorakılığı ilə qarşılaşdıq. Polislər bəzilərini vurdular, bəzi avtobuslarda uşaqların gözlərini büyüvər qazıb plan sıxmışlar. Bizdə belə hal olmasa da, amma DNA ilə vurdular uşaqların bəzilərin. Bir bir polkovnik var idi, girmişdi uşaqların, təhqir edib. Aparda 37-ci bölməyə. 37-ci bölmədən, əslində biz 3 saat saxlama olduqları halda, bizi saxladılar saat 11-ə kimi. 11-də apardılar Səbai rayon məhkəməsinə. Məhkəmədə akla tanış olanlar gördü ki, bizi əslində bulvarda saxlamaqlarına baxmayaraq yazmışdılar ki, sahil bağında 16 radələrində, hansı ki, biz 6-ya 20 dəqiqə işləmək həbs olunmuşdur. Yazmışlar, belə qanunsuzluqlar vardı. Hakimə deyəndə, hakim deyəndə, nə fərq var ki sizə? Əsəl olur ki, sizi həbs edirlər. Bizi apardılar, hakim bizə 13 sıqqa həbs qərarı verdikdən sonra apardılar Binəqədi təzirxanasına. Binəqədi təzirxanasında polislər, belə deyək də, bizə hamımızla yaxşı rəftar elədilər, heç bir narahatlıq yox idi. Bəzilər deyirlər ki, əslində Azərbaycanda Suriya məsələləri olacaq. Hətta inanıram ki, prezident qərar versə də, əmr versə də, bizim polislərimiz inanmıram ki, ən azından təzirxanada olduğu müddətdə belə qənaətə gəldim ki, polislər heç o xalqa güllə atmayacaqlar, yəni Suriya məsələləri Azərbaycanda qərdolar fikirləşirəm, gözləmirəm, belə bir şey. Orada təzirxanada olduğumuz müddətdə polislər bizə hər şərait yaratdılar, istər kitab, istər görüş, evlə əlaqə falan hamısını. İndi əgər belə idisə, qanunsuz aksiya idisə, razılaşdırılma fraksiya idisə, hansı ki, belə hallarda, fövqəladə hallarda icazə alınmamalı, icazə verir bizim qanunlarımız bundan. Biz də istifadə etmişdik bundan, necə orada əhkəmə məclisinin evin qabağında aksiya keçirəndə yapıcılar, heç bir polis əməkdaşı yaxınlaşıb demək ki, qardaş niyə belədirsən, ya daş atmaq istəyirdilər, hətta əhkəmə məclisini ölümlə hədələyirdilər. Sonda da polis müqavimət göstərməyə planlanır, yəni həbs olunanlar da olmadı. Yenə də konstitusiyamızda bizim bərabər hüququmuz var, heç vətəndaş fərqlənməməlidir, amma qanun qarşısında bərabər hüququdur. Amma ayrı seçicilik saldılar, bu da başa düşülən də hakimiyyətin həmişə olduğu kimi ayrı seçiciliyidir.